Salam dəyərli izləyicilərim və əziz xanımlar. Nəyə görə xanımlar? Çünki bugün sizə təqdim edəcəyim yenilik xanımların ən çox sevdiyi məhsullardan biridir. Bildiyimiz kimi, Fabeli şirkəti daimi bizi yeni, bizim sağlamlığımızın keşiyində duran ekonomlu məhsullarla sevindirir. Bu dəfə də bizim balaca dostumuz Greenly bizim ən yaxın köməkçimiz olacaq. Greenly adı altında Hollandiyanın Sensor Laboratoriyasının birgə iş əsasında hazırlanmış, baxın, bu yuyucu vasitələr nədən ibarətdir? 11984 artikul kodu olan biopiatna vaditil, 11891 artikul kodu olan ahpaltarlar üçün nəzərdə tutulmuş vasitə, 11892 artikul kodu olan rəngli paltarlar üçün nəzərdə tutulmuş vasitə. Məhsulun tərkibində fosfat yoxdur, yəni bu da ziyansızdır deməkdir. Ona görə də siz hətta körpə yaşlı uşaqlarınızın, 0+ yaşlı uşaqların və asma xəstəliyi olan insanların da paltarını bununla asanlıqla yuya bilərsiniz. Çünki heç bir allergik reaksiya verməyəcək və yuyucu toz 26 dəfə yumaq üçün nəzərdə tutulubdur. Baxın, qablaşması bu cürdür. Çox asandır. Və əlavə ölçü qaşığına ehtiyac yoxdur. Baxın, kardon materialdan bir bu cür ölçü qabı var. İçərisində 30, 40, 60 yəni qram tutacaq ölçü qabıdır. Və yuyucu vasitəni az deməli, ləkəli paltarlar üçün 30, orta 40 və lap çox ləkəli paltarlar üçün 60 qram istifadə etməklə yuyucu vasitədən istifadə edə bilərsiniz. Həmçinin yuyucu vasitənin üstünlüyü ondan ibarətdir ki, bu yuyucu vasitələri istifadə etdikdə əlavə sizə paltar yan maşınızı qorumaq üçün ərp əleyhinə olan vasitəni istifadə etməyə ehtiyac olmayacaq və paltar yumuşaldıcı vasitəyə də ehtiyac olmayacaq. Bu da sizin məhsulların yəni ekonomlu olmasını bir daha sübut edir. Məhsullar hələ ki kataloqda yoxdur, ancaq bunu VIP məsləhətçilər, VIP statusunda olan məsləhətçilər sifariş edə bilər. Deməli, paraşoklar, yuyucu vasitələrin qiyməti 8 manat 88 qəpikdir. Fiyatla vaditelin qiyməti isə 7 manat 77 qəpikdir. Bu da elə VIP məsləhətçinin bir üstünlüyüdür ki, baxın, hələ biz kataloqda məhsul istehsal, yəni kataloqda olmamış, biz məhsulu istehsal olunan kimi, yəni VIP məsləhətçi olduğumuz anda sifariş edə bilirik və istifadə edə bilirik. Hər bir xanıma məsləhət görürəm, aldım, bəyəndim. Hardasa bir həftə olar sifariş etmişəm, çox bəyəndiyim üçün bugün sizlərlə paylaşmaq istədim.